Azərbaycan çempionu Qarabağ Avropa Liqasının play-off mərhələsində ilk dəfə olaraq çıxış edəcək və rəqib Portuqaliyanın güclü Braga kollektividir. Ölkə çempionatında da mübarizə davam edir və Azərbaycan milli komandasının rəqibləri bilindi. Bütün bunlar haqqında qarşıdakı dəqiqələrdə söhbət edəcəyik. Studiyamızın qonağı da gördüyünüz kimi veteran futbolçu Ceyhun Soltanovdur. Salam edirəm sizə Ceyhun müəllim. Sağ olun. Və təbii ki, hazırda gündəm məsələsi Qarabağın çıxışıdır. Çox məsuliyyətli oyunlar gözləyir bizi və bəlkə də püşkətimiz üzümüzə gülmədi ki, Braga düşdü. Bu barədə istədim sizin fikirlərinizi öyrənək. Dünən artıq Qarabağ yollandı Portuqaliyaya və çətin bir görüş gözləyir. Sizin fikirləriniz nədir? Püşk deyəndə ki, püşkdə bütün komandalar ilə eyni səviyyədə olurlar. Hı. Aşağı yuxarı deyim ki, bizim səviyyəmizdən biraz yuxarıda olurlar. Çünki hansı mərhələyə çatmışıq. Bu günləri Qarabağın Braqaya qarşı oyunu çox maraqla gözlənildiyi kimi, deyim sizə, ağır da oyun olacaq. Çünki müdafiə xəttində Medinanın olmamağı, üstəgəl son oyunlarda biraz Qarabağ Sabaha qarşı o göstərdiyi oyun, hərdən fikirləşirsən ki, bu oyunu oynasa Qarabağa qarşı, Braqaya qarşı çox çətinlik çəkəcəyi və böyük hesab da ola bilər. Amma düşünməliyi pozitiv, mən həmişə Qarabağa inanmışam. Çünki Qarabağ bundan da öncə belə Atletikonu belə orada gedib heç-heç eləyib. İnanıram ki, həmin təzyiq altında olan bir atmosfer yaradacaqlar Portuqaliyada və Qarabağ bu təzyiqin altından çıxa biləcək bir komandadır. Düşünürəm ki, həmişə demişəm, Qarabağ dominant futbol oynamağı xoşlayır. İstənilən rəqibə qarşı bunu eləyə bilsək yenə Braqadan yaxşı nəticə ilə dönəcəyik. Çünki biz bilirik, bizim çempionatın səviyyəsi Portuqaliya çempionatın səviyyəsindən aşağıdır və orada olan sürət burada yoxdur. Bir onları göz önünə gətirəndə düşünürəm ki, Qarabağ çətinliyi çəkəcək sürət baxımından. İnşallah ki, bunun öhdəsindən gələr. Sürət elə dediniz, biz əvvəlki Braqa, əvvəlki illərdəki Braqaya baxanda daha çox müdafiə futbolu oynayan Braqa görürdüksə, hazırda Braqa əksinə daha çox hücumlara çıxan komandadır və son illərin ən pis statistikalarından birini yaşayır. Artıq 33 gol buraxıb çempionatda qapısında. Bu nə qədər sizcə təsir edə bilər Qarabağın oyununa, onların hücum futbolu oynaması və müdafiədə bir qədər zəif təsir bağışlaması? Gəlin belə deyil, bu hansı Portuqaliya çempionatda hansı bir qapalı futbol oynayır? Heç bir komanda. Hamısı açıq oyuna üstünlüyü verirlər. Bu günləri. Avropada çox var. Bütün klublar elədir. Bizdə də o biraz Qarabağ önünə çıxanda bizim klublarımız hamısı müdafiə futboluna çəkilir. Burada məşqçinin də önəmi olacaq ki, Braqa hansı, bəlkə Qarabağın oyununu analiz edib, imkan verəcək Qarabağ gəlsin, öz meydanında qarşılayıb əks hücum quracaq. Bunlar biraz inandırıcı görsənmir, çünki istərsəniz Braqanın keyfiyyəti Qarabağın keyfiyyətindən üstündür, həm hər tərəfli. Nə deyə bilərəm, ağır bir oyun gözləyir bizi, inanmaq lazımdır, nəinki mən, futbolçularda inam olandan sonra bizdə də inam olur. Azərbaycan futbolunun üzüdür Qarabağ bu günləri, bunu bir daha sübut etdi. Bu günləri Qarabağ bu səviyyəyə çatmasaydı, inanın ki, bizə heç Azərbaycanda futbolun olduğunu Avropada bilməyəcəkdilər. Bu günləri ən aşağı kimlənsə danışanda Avropada insanlar var ki, münasibətim var ki, hamısından danışanda birinci Qarabağın adını deyir. Çünki həqiqətən də bu günləri bizim yükü daşıyacaq bir klubdur və Neftçi var idi əvvəllər. Neftçini də tanıyırlar, aşağı yuxarı Neftçini də tanıyırlar. Amma bu günləri Qarabağ Azərbaycan futbolunu önə dartan bir klubdur. Və
Bir məqam da var, xüsusi bir məqam da o. Belə ki, Qarabağın bir çox oyuncusu Portuqaliyadan gətirilmiş oyunculardır. Portuqaliya mətbuatda tez-tez buna vurğu edir. 8 oyuncusu, təxminən 8 oyuncusu adı çəkir Portuqaliya mətbuatı ki, onlar Braqanı çox yaxşı tanıyırlar, Braqaya qarşı oynayırlar və yaxud da onların oyuncuları Braqa ilə birlikdə oynayırlar nə vaxtsa başqa klublarda. Bu məqam Qarabağın lehinə mi ola bilər və yaxud da əksinə əleyhinə mi ola bilər? Qarabağa gələn futbolçuların çoxusu 2-ci divizyonda oynayan futbolçular idi. Amma hazırda olan oyuncuların əksəriyyəti Braqaya qarşı əsas liqada oynamış oyuncular. Amma həmin dönəmdə hansı səviyyədən futbolçular idilarsa, indi hansı səviyyədədir? Aşağı yuxarı nəyisə deyə bilərlər ki, hansı sistemdə oynaya bilirlər. Amma hətta bu günləri hər bir məşqçinin sən planını bilə bilməzsən. Bu günləri bilirik ki, Braqa bu hücum futbolunu xoş duyur. Səhər məşqçi dura bilər ki, əksinə bir futbol oynadı. Ona görə elə şeyləri tutmaq çətindir. Biz ümumi götürsək, Braqa hücum futbolunu xoşlayan komandadır, sürətli komandadır və buna qarşı bizim müdafiəmiz necə oynayacaqsa, uğur onda olacaq. Çünki müdafiə xəttində problem yaşayacaqsa, böyük problemlər olacaq. Ümumiyyətlə, bir çoxlar düşünür ki, ilk oyun çox şey həll edəcək. Siz bu arada nə düşünürsünüz? İlk oyun əlbəttə, nəticəsi deyəndə əlbəttə ki, 5-0 olsa çox şey həll edəcək. Əgər yox, başa-baş 1-0, 2-1, belə məğlub olarsansa şansın var. Qələbə qazanacaqsansa şansın var. 5-0 məğlub olsa əlbəttə ki, sənə şansın yoxdur. Ümumiyyətlə, gözləmək olarmı hazırki durumda? Hazırki durumda mən inanmıram ki, Qarabağ 5-0 olsa belə bir şey heç alımdan keçmir. Amma futbolda hər bir şey var. Hər bir şey ola bilər. Bu futbol sürprizdir. 90 dəqiqə ərzində ilk hissədə qırmızı kart ala bilərsən, otura bilərsən müdafiə edə. Hər şey dəyişə bilər futbolda. Və bir məqam var. Qurban Qurbanov havalimanında müsahibə verdi jurnalistlərə və bildirdi ki, bir sual oldu ki, Braqan son oyunda Sportingə 0-5 uduzması necə təsir edə bilər bu oyuna? O da bildirdi ki, düşünmürəm ki, bu təsir etsin. Sizin fikirləriniz maraqlıdır. Bu məğlubiyyət müəyyən qədər təsir edə bilərmi oyunçulara? İnanmıram. Çünki Sporting elə bir komandadır ki, istənilən kluba 5 top vura bilər. Çünki çox səviyyəli, güclü, Portuqaliyanın ən yaxşı klublarından biridir. Braqada istər-istəməz, mən həmişə müqayisə eləyəcəm. Çünki bugünləri Qarabağ, məsələn, Neftçini 3-0, 5-0 olursa, o demək deyil ki, Neftçi zəifdir. Lap aşağı səviyyədədir. Yox, sadəcə futbolda belə şeylər olur. Mən inanmıram ki, heç bir təsir olmayacaq. Sadəcə, bu Avroliqa oyunları elə bir oyunlardır ki, orada olan rəqiblər bugün məqlub ola bilər, sabah qalib gələ bilərlər. Və ümumiyyətlə, siz ümumi iki cütü nəzərə alsaq, gözlənti nədir, nə ola bilər ümumi iki cütü? Əgər real danışsaq, nə ola bilər? Real danışsaq, mən çempionatla götürsəm, Braqanı üstünü sayıram. Amma reallığı götürsəm, mənim inamım daha böyükdür ki, Qarabağ keçəcək. Mən ona inanıram. Və son oyunları nəzərə alsaq, bir məqam da var. Son oyunlarda Qarabağ ancaq sabahla görüşüb. 3 oyun ardarda sabahla görüşdü. Kubokda 7-1 uddu, sonra 4-3 uddu, sonra 3-3. Çox qol buraxır, qol da vurur. Bu nə qədər təsir edə bilər? Çünki eyni rəqiblə qarşılaşma, birdən-birə get atmosfer dəyişsin, tamamilə fərqli atmosfer. Gən, belə deyək, 7-1-dən sonra adaptasiya olmaq çətindir ki, mən bugünləri həmin rəqibi qarşı oynayacam, 7-1 öndəyəm, çıxıb rahat futbol oynayacam, belə şeylər olur, nüanslar olur, hətta 3 dəfə də oynaya bilirsən. Sən bugünləri Barcelona ilə 100 dəfə də oynasan, birində qalib gələcəksən. Belə futboldur da bu. Ona görə bir komandanın azlığı buna gətirib çıxardır ki, bir komandanın 3 dəfə oynayırsan. İkinci də Qarabağın bugünləri sabaha qarşı oynadığı heyətə baxardınız, müdafiə xəttində görəcəkdiniz ki, hər bir qol buraxa bilir. Çünki sağ müdafiəsini stoper oynadanda belə bir şeylər olma ehtimalı var. Və Braqalı oyun öncəsi belə bir hal, Rahil Mənkovda getdi, hazırda Medinada zədəli, sanki hər şey üst-üstə gəlir. Bundan öncə də bədavi ilə Bəhlul oynayırdılar orada. Baxaq ki, həmin anda bunlar hansı vəziyyətdə olacaqlar. Məsələn, oyuna necə hazırlaşacaqlar? Bunlar fərqli-fərqlidir. Bugünləri sən sabaha qarşı oynayırsan, necə hazırlaşır? Keçirsən,
sabahları Braga'ya karşı necə hazırlıq? Tam fərqli bir şey olacaq. 7-1'dən sonra istərsən, məsələn, mən də meydançıya çıxsam, bilirəm ki, mən onu keçmişəm, istərsən motivasiyam olmayacaq. Tam fərqli bir Qarabağ olacağına inanıram. Ümumiyyətlə, bu Qarabağı tarixin ən güclü, bilmirəm, mən şəxsən saymıram. Siz necə hesab edirsiniz? Tarixin ən güclü Qarabağı sayıla bilərmi? Bilirsiniz necədir? Tarixin güclü Qarabağı çətindir demək. Çünki hər məncə o Çempionlar Liqasına çıxıllarda, hər ildən ilə heyətlər dəyişilir, aşağı-yuxarı, amma futbolçular dəyişilir. Amma oyun üslubu qalır, səviyyə olaraq eynidirlər. Mən deməzdim ki, bugünün Qarabağı Reynaldo'nun olduğu dönemden daha üstündür. Ya Endlovun olan gününden daha üstündür. Mənə görə futbolçular dəyişib, amma Qarabağ eyni səviyyədədirlər. Onu saxlaya bilirlər. O özü bir böyük bir işdir. Siz əvvəldə Atletico Madridlə görüşürdünüz. Yəni mən o mənada deyirəm. Yəni o vaxtki Qarabağ tamam fərqli idi, indi bir qədər fərqlidir. O vaxtki məsəl üçün baxanda oyunçuların transferlərinə daha keyfiyyətli olduğu görünürdü nədənsə. Mənə elə gəlir bu. Bilmiyorum, sizin fikriniz necədir? Deməzdim elə. Çünki bu günləri Qarabağın heyətində elə futbolçular var ki, o birisilərdən də keyfiyyətlidir. Bunu Julio Romano götürsək, Juninho-nu götürsək öndə. Sonra Yankovic-di. Görürsünüz, Patrick getdi, hətta gəlib heyətə düşə bilmir. Düşə bilmir. Belə şeylər olur, amma ümumi götürsək Qarabağın deyirlər ki, bu daha yaxşı komandadır, əvvəlkilərdən daha üstündür deməzdim. Sadəcə olaraq Qarabağda futbolçuların yeri dəyişir. Amma oyun üslubu olaraq eynidir. Hesab təxmini bir edə və keçək digər mövzularımıza. Nə düşünürsünüz? Hesab təxmini nə ola bilər bu səfərdə? Çətindir. Hesab demək həmişə çətin olur. Mən həmişə pozitivə yüklənmişəm. Məqlub olmamağınızı deyirəm. Məqlub olmamağınızı. Və Bakıda ümumiyyətlə bu komandanı və son olaraq məqlub etmək mümkündür mü bu komandanı Bakıda yerli atmosferdə? İndi sizə bir dənə sözüm də, neçə il bundan, keçən il deyəsən, Olimpiakosu, gedib Qarabağ Olimpiakosuda udmağı inanırdıq. Bəli, çox əksər oyunlar olub ki, inandırıcı görünmürdü, amma deməli, hər şey ola bilər, futbolda hər şey ola bilər. Orada Leverkusen'dən amma gücünü deyir ki, bu bir faktor. Hazır ki Leverkusen'dən. Yox, Leverkusen'də bugün Bayern München bacarmış. Ona görə biraz səviyyə fərqi çox böyük. Bugünlər o Leverkusen'dən Braga'nı bir yerə qoymaq olmaz. Ən azından Leverkusen'ə qarşı oynayıbsa, deyə bilərik ki, mümkün də oynayır. Oynaya bilər, əlbəttə oynaya bilər. Bütün komandalara qarşı oynaya bilər. Bütün komandalara, bugün Inter'ə qarşı əvvəl hətta qrupdan çıxmaq üçün Inter məxluq edə bilər. Saymamışdılar. Hər şey ola bilər futbolda. Və bir qədər də ölkə çempionatından istərdim danışaq. Hazırda ölkə çempionatının gedişi və son turda qeydə alınan nəticə, xüsusilə Neftçi ilə bağlı sizinlə danışmaq istərdim. Neftçidə işlədiniz bir müddət. Neftçi son oyunda Araz Naxçıvan məğlubiyyəti. Yeni baş məşqçi gəldi, amma dəyişən bir şey görünür ki, yoxdur hələ ki. Qeyri-stabil çıxış, gah udur, gah uduzur. Nə düşünürsünüz Neftçinin durumu haqqında? Mən həmişə demişəm, Neftçi barədə danışmaq mənim üçün biraz çətindir. Mən yaxşı da danışsam pis qəbul edirlər. Düzünü də desəm pis qəbul edirlər. Biraz çətindir mənim bu barədə danışmaq, amma görsənən odur ki, illər keçdi, heyət. Bu günləri niyə Qarabağdan danışırıq, Neftçidən danışmırıq? Çünki Qarabağ bir məşqçiyə 10 ilə yaxındır inanır. Amma Neftçidə biraz nəsə düzgün gedməyəndə məşqçi getdi, rəhbərlikdən kimsə getdi, o da orada dəyişmək üçün fərqi yoxdur, hamı dəyişə bilər. Amma düşünmürlər ki, dəyişməklə heç də düzəlməyəcək. Bəs nə etmək lazımdır sizcə? Bir proqramları olmalıdır. 6 il, 6-5 il məşqçiyə vaxt verilməlidir. Hansı məşqçiyə ki, o məşqçi ki, bilirsən ki, bu yükü qaldıra biləcək məşqçidir. Yox, hər küçədən keçən məşqçini qoy 5 il vaxt ver, elə bir şey olmur. Bütün olaraq, ekip olaraq vaxt verilməlidir, 5 il olsa. Azarkeşlər səbirli olmalıdır və komandanı formalaşdırmaq üçün. Bu günləri Mutu gələndə bilirdi ki, Mutu bunu bacarmayacaqdır. Bu səviyyədə bir məşqçi deyil. Çünki bunun keçmişinə də götürsən, elə nailiyyəti yoxdur ki, deyəsən ki, bu yaxşı futbolçu olub. Bojoviçi son illərinə baxanda görürsən ki, düzdür.
haradasa özünü xarizmatik göstərməyə çalışır, komandanın içində mehriban olmağa çalışır. Görürsən, futbolçularla ünsiyyəti yaxşıdır, amma o yetərli deyil. Futbolçu keyfiyyəti 1, oyun planı 2. Bunlar yoxdursa, nə edirsən elə, nə edirsən dəyiş, heç bir effekt almayacaqsan. Bugünləri futbolçu keyfiyyəti, bugün gəl belə deyildi, Qarabağın futbolçu keyfiyyəti o səviyyədə olmasa, bu oyun üslubunu eləyə bilər, eləyə bilməz. Lap Qurban Qurbanov olsun baş məşqçi və oyun üslubunda futbolçu keyfiyyəti aşağı olsun. Bu oyun üslubunun üstündə gətirə bilməz. Çünki fərdi keyfiyyət lazımdır. O gəlirsən, önə çıxırsan ki, harada təzyiq altında onunla çıxmalısan, orada keyfiyyət tələb edilir. İstənilən an təzyiq altında düzgün qərar vermək. Bunlar hamısı keyfiyyətə bağlıdır. Yox, mən 11 futbolçu gedim, gətirim, komanda quracam, pul xərcləyib komanda quracam, elə bir şey yoxdur. Bu hamısı strukturlu olmalıdır. Bütün işlərin çoxusu da seleksiyadan başlayır. Uğurlu seleksiya işin yarısıdır. Bu həmişə deyilib. Elə mutu gətirildi, nə qədər oyunçu gəldi ondan sonra və indi də yola sala bilmirlər bunları. Ümumiyyətlə, sistemsiz iş həqiqətən də görünür hazırdır. Bilirsiniz, hər şey eləmək istəyirlər. Bax, qıraqdan görsən anadır ki, klub rəhbəri hər şey eləmək istəyir. Amma nəyi necə eləmək istəyir, onu aydın eləyə bilmirlər, onu düzgün qura bilmirlər. Görürsən ki, hər bir şərait yaratmaq istəyirlər. Yoxsa şey yoxdur. Nə istəyirlər, eləməyə çalışırlar. İstəyir futbolçu baxımından, istəyir harada yaşadıqları baxımından. Amma strukturlu olaraq elə olunmadığı üçün gözə görsənmir o. Düzgün, məsələn, bugünləri düzgün futbolçular, düzgün məşqçi seçimi olsa, bütün işin hamısı bundan asılıdır. Qırağda buklet çıxardıb reklam eləməklə heç bir şeyi dəyişə bilməzsən. Çünki sonda gəlir 11 nəfər meydançaya çıxır və onları dirijor eləyən dirijor var. Bunlar biri-birini tamamlamasa, səhərəcən reklam eləyək ki, bugünləri bunu dəyişdik, bunu düzəltdik, bu stadionu tikdik. Bunlar hamısı qırağda qalacaq. Sonda nəticəyə bağlanan bir şeydir. Ümumiyyətlə, siz Kamal Quliyevin dönəmində işlədiniz Neftçidə. Kamal Quliyevlə hazırda münasibətləriniz necədir? Ondan sonra görüşmüşsünüzmü, Neftçi haqqında danışmışsınızmı? Yox, görüşmüşük də, sözün açıb, dünən də zəng eləmişdik, danışmışıq. Belə münasibət... Məğlubiyyətdən sonra... Yox, məğlubiyyət işi onun məğlubiyyətdən gedmir ki, hər oyundan sonra diskussiya olur da istər-istəməz. Amma işlədiyimiz dönəmdə məncə pis alınmamışdı. Kimlərsə düzgün başa düşməyə bilər, deyər ki, neynə deyiz. Amma açıq deyirəm, aşağı büdcə ilə komanda formalaşdırmaq, o hər adam buna nail ola bilmir. Sadəcə olaraq azarkeşlərimiz səbirsiz oldular. Səbirsiz oldular və bir az məğlubiyyətdən sonra bir az emosional adam olduğum üçün getməyə qərar verdim. Amma səbirli olsaydı, mən inanıram ki, 3 ildə keçib üstündən daha başqa nefçi eləyə biləcəkdim. Çünki mənim planımda var idi o. Bir az səbir çatmadı məndə. O məqama toxundur. Siz xüsusilə nefçi azarkeşləri çox vaxt görünür ki, çox təzyiq göstərirlər klubun üzərində. Təsirləri var. Amma digər klublarda biz bunu görmürük çox. Biz Neftçi həmişə Azərbaycanda birinci adlı futbolçu komanda olub. Hamı Neftçini tanıyıb. Bugünləri bütün yaşlı nəsili soruşsan deyəcək ki, Neftçi. Və illər keçdikcə və Neftçi öz dominantlığını itirməyə başlayanda istər-istəməz qıcıq yaranır. Qıcıq yaranır və məsələn, dünənləri məğlub oldular. Nə qədər azarkeş pozitiv olmağa çalışsa da, məğlubiyyətdən sonra hamısı negativ olacaq. Çünki bugünləri nəticə tələb edirlər. Amma nəticəni də gələn kimi tələb eləmək düzgün deyil. 3 oyun, 4 oyun o məşqçi getməlidir. Kim gəlsin, yaxşı. Hamı elə danışır ki, bir məşqçi gəldi, heç olmasa 3-5 ay imkan verin, 5 aydan sonra tənqid eləyərsiniz, ya nə istəyirsiniz eləyərsiniz. Bugünləri 3 oyun uzan, nəsə oyun alınmayan kimi başlayırlar təzyiq altında saxlamağa. İnanın ki, həmin təzyiq altında mən də olmuşam. Hətta birinci dövrəni, ilk birinci yerdə bitirmişdik, indiyəncən yadımdadır, 6 xal öndə bitirmişdik Qarabağdan. Gedmişdik təlim məşdubuna. Hətta onda təzyiq eləyirdilər adamı. Onda təzyiqlə qarşılaşırdıq. Başa sala bilmirdin ki, bu futbolçunu gətirmişiksə, deməli, buna gücümüz çatıb.
bizə artıq vəsait verməyiblər, axı gedim artığını gətirim. Bunu heç vaxt mən onları anlada bilmədim və həmin o azarkeşlər var idi ki, indiyənəcən negativ idilər, bu günləri kim də gəlsə onlar negativ olacaqlar. Ümumiyyət, küsürlüyü var mı neftçi azarkeşlərin? Mənim, yox, mənim neftçi azarkeşi var ki, inanın bir süfür arxasında oturub çörək yiyirik. Azarkeşdən söhbət gedir, ha. Şəxsi mənafiyyəni güdən insanlar azarkeşdən gedmir. Azarkeşdən gedirsə, insanlar var ki, hamısına böyük hürmətim də var, arada əlaqə də saxlayırıq, münasibət də saxlayırıq, yeri gələndə oyundan sonra əlaqə saxlayıb, oyun barədə də danışırıq, amma sırf olaraq neftçinin sırf azarkeşindən gedir. Yox, qırağda o kompüter arxasında oturub o status yazan azarkeşlərdən, onlar azarkeş deyirlər. Və bir sual da verim sizə. Hazır ki şərait, hazır ki maddiyyat olsaydı sizin dövrünüzdə, daha güclü neftçi görə bilərdiniz? Durub desəm ki, daha güclü olacaqdı, bunu zaman göstərəcəkdi. Amma mənim öz ideyama görə, öz planlarıma görə mən demişdim ki, birinci il çempion olmaq üçün yox, komanda formalaşacaq. İkinci il mübarizə aparacaq, üçüncü il çempion olacaq. Elə də oldu. Üçüncü illik Samir Abbasov gəldi, komanda çempion oldu. Həmin anam 4 ay qalmış, mən çempionata getdim klubdan. Zamanla gəlir və həmin çempion olmaq üçün işlər görməlisən və iş gördüyücə bugünləri çempion oldum, iş bitdi deyil. Həmin o çempion olmaq asan deyil, bir dəfə ola bilərsən, amma onu saxlamaq üçün iş gedməlidir. Bugünləri görürsən, Qarabağ bir dəfə çempionluğu əldən verdi, o ani ayıldı ki, hada səhvlər yol veriblər, onu yoluna qoydular. Bugünləri də 15 xal, 17 xal hamıdan qabaqdır. Çempion olmaq asandır. Orada saxlamaq, o zirvəni tutmaq üçün böyük iş eləməlisən və böyük iş görmək üçün də maliyyə ayrılmalıdır və sənə inam olmalıdır. Maliyyə ayrılmayandan sonra bugünləri kiməsə söz deyirsən ki, mənə bu lazımdır, futbolçu lazım gətirmək. Tikintiyi hamı deyir, bazı tikilir, o tikilir. Mən başa düşürəm, klub əgər formalaşmaq istəyirsə, onun ona aidiyyatı olmamalıdır. Bazıları tikmək istəyirsiniz, tikin. Əgər mən komandanı yuxarılarda saxlamaq istəyirəmsə, mənim də ona ehtiyacım var. Hər dəfə gəlir deyəndə ki, yox, biz bazı tikirik, əlbəttə klub o yeri saxlaya bilməyəcək. Çünki hamısı maliyyənin düzgün bölünməsindən əmələ gəlir. Bunlar olmayandan sonra hər istədiyi əldə eləyə bilmirsənsə, sən gəlir, mənə heç kim deyə bilməz ki, sən niyə komandanı birinci yerə çıxartmırsan və yaxud biri tutdunsa, niyə orada qala bilmirsənsə. Bunların hamısı nüansları var. Mən deyə bilmirəm axı, mən bugünləri çempion olmaq üçün mən bunu etməliyəm. Bu şəraiti mənə yaradan var, yoxsa yox. Sıfırdan nəyisə etməyə çalışırsan. Əziyyət çəkirsən, sonda azarkeş də bunu bilmir. Deyəcəklər ki, indi niyə deyirsən? İşlədiyin dövrdə deyərdin. İşlədiyi dövrdə çıxıb televiziyada da deyəndə mənə deyirdilər ki, Ceyhun özünü sığortalayır. Hansı tərəfdən danışasan? Ona görə biz neftçi barədə danışmaq çətindir. Bu düz də danışacaqsan, pisə yoza bilərlər. Yaxşı da danışacaqsan, pisə yoza bilərlər. Ona görə ondansa ən rahatı sakit durmaqdır. Elə həmən, artıq dediniz, həmin problemləri yaşamışsınız. Ən azından üstü açıldı, bəlli oldu, nə problemlər olub. Və hazırda çempionat haqqında danışanda maraqlı bir məqam bu legioner limiti ilə bağlı. Məsələn, dünən Arxan Abbasov maraqlı bir müsahibə verdi, bildirdi ki, Azərbaycanlı oyunçular, amma başqa vətəndaşlığı olan Azərbaycanlı oyunçular sayılmasınlar legioner kimi. Siz buna necə baxırsınız? Azərbaycanlı oyunçu kimi götürülsün. Bizdə mən bilən onlar legioner kimi götürülür. Məsələn, Ayxan Hüseynov kimi belə futbolçular götürülsün, nə dəyişəcək? Nə dəyişəcək? Bugünləri əksəriyyət razıdır. 800 olmağına əksəriyyət narazıdır. Mən də deyəcəm ki, mən tərəfdarıyam ki, 803 olsun. Niyə görə? Çünki Azərbaycanlı futbolçular dara düşəndə o saat iş gedib özünə komanda tapırlar. Nətər biz bunlar öncə, illər öncə, mən getdim İrana, Kemal getdi Ukraynaya, Fərux getdi Ukraynaya, hərə bir yerə getdi, futbol yox idi ki. Məcbur olduq getdiyi də, hərə bir dənə yer, futbolsuz qala bilmirsən. Yəni, yerində saymır da, belə olanda yerində saymır. Bax, indi bir dənə söz deyimsə, futbol yox, dolanışıq, başqa iş sənət bacarmırsan. Neynəməlisən? Bir yol, çıxış yolu axtarmalısın da. Eyni ilə Azərbaycanlı futbolçular, çıxış yolu tapacaqlar. İnanın ki, mənə indiki Azərbaycanlı futbolçular hamısı xaricdə olan rəsmi agentlər var ki, onlarla müqaviləlidirlər. Bəs o imkanı olmayanlar?
İmkanı olmayanlar deyəndə, imkanı olmayanlar bu günlə birinci divizyon var ya, birinci divizyonda oynayacaklar. Birinci divizyonda oynayacak. Bugünləri hər bir futbolçunu ben bugün limitə görə oynadılar. Limitə görə oynadılar. Qarabağda 6 dənə Azərbaycanlı oynayır yerli. Limitə görə deyil o. İstedada görə. Əgər kimisə limitə görə oynadacaqlarsa, orada inkişaf olmayacaq. Bu boş şeydir. Bundan öncə U21-imiz var idi da. Biri məcbur oynamalıydı. Düzdür. Məcbur oynadı. Nə kim çıxdı? Göstərin mənə. Kim çıxdı? Göstərin mənə. Heç kim. Və bir qədər də istərdim ki, bu iki məqam var. Bu AFFA seçimləri ilə bağlı Azərbaycan Futbol Federasiyası Asosiasiyasının. Nə düşünürsünüz? Necə ola bilər? Bu barədə sizin düşüncəniz nədir? Çox maraqlı bir məqam yaranıb orada. Qarışıq məqam yaranıb. Qarışıq məqam deyil. Sadəcə olaraq bu seçkilərdir ki, prezident AFFA-nın prezidenti seçiləcək. Belə namizədin olmamağı biraz maraqlıdır. Maraqlıdır ki, namizəd yoxdur. Var, bəlkə biz bilmirik. Namizəd mümkün deyil ki, olmasın. Sadəcə o ictimaiyyətə açıqlanmır. Necə olacaq, bunu heç kim bilmir. Gələcəyimizi necə görürüksə, görmək istəyiriksə bilmirik. Bu günlər, məsələn, mən bilirəm ki, buradan çıxacam, hara gedəcəm. Amma futbolumuzda bugün bu yoxdur. Nə olacağını bilmirik. Ona görə bunun üzərində durmaq lazımdır ki, düzgün qərar verilsin. Tərəfdarsınız mı dəyişikliklər? İnan ki, heç nə dəyişmək, sistem dəyişməsə, yerləri dəyişməklə heç nə dəyişməyəcək. Bugün sistem dəyişməlidir. Yox, prezident dəyişəcək, eyni sistemdə çalışmaq edəcəksə, heç nə dəyişməyəcək. Bugünləri cavan kadr, bax, mən həmişə demişəm ki, üstündə də dururam. Bugün Cəhərin Qir Həsənzadədir, direktordur, federasiyada, milli komandalar. Fərux İsmayılovdur. Həmişə deyirdim ki, yox, işdə haradasa səhvləri var. Amma bugün görürəm ki, elə onlardan çox işləyən yoxdur. Düz deyirlər, Fərux da işləməlidir, Cəhangir deyirəm. Futbolumuzu inkişaf elətdirmək istəyirsə, köhnə fikirli insanlardan uzaq olmalıyıq. Köhnə düşüncəli işləyən insanlardan uzaq olmalıyıq. Nə qədər ki, köhnə düşüncəli insanlar var ki, futbolu keçmişdə nə tərk idarə edirdilər, nə tərk məşq keçirdilər. Onların fikri ilə gedəcəksə, irəliləyiş olmayacaq. Yeni nəsil, yeni hər şeyin yenisi. Bugün tüm dünyada hansı struktura baxırsan, hər şey yeni nəsilə tapışırılır. Çünki indikilər daha dinamik, daha enerjili, daha bilili, daha savadlıdırlar. Köhnələr isə elə nə deyəcəksən, deyəcək ki, biz Rusun yağını yemişik, nə bilim, nə çəkmişik, köhnə fikirlərlədir. Amma bugünlər həmişə hər şey dəyişir. Və son olaraq istərdim ki, milli komandamızla bağlı, mən sizə oyunları deyəcəm cüddəri. Siz xal təxmininizi, yalnız xal təxmininizi deyəsiniz. Oyunların cədvəlini deyəcəm sizə və o oyuna uyğun xal təxmini. Azərbaycan, İsveç? Azərbaycan. Neçə xal? Qələbə? Bir. Bir xal. Slovakiya, Azərbaycan? Sıfır. Estoniya, Azərbaycan? Bir. Azərbaycan, Slovakiya? Üç. Və Azərbaycan, Estoniya? 3. Və İsveç, Azərbaycan? 0. 6, 7 və 8 xal təxmin dedi. 8 xal. Çox maraqlı seçimlər oldu. Xüsusilə məndə Azərbaycan, Slovakiyadan 3 xal gözləməyimiz maraqlı gəldi. Evdə 3 dənə İsveçə vura bilirik. Aha. O da var. O da var, bəli. Görə, təəssüf ki, vaxtımız kifayət olmadı, sona yaxınlaşdı, amma çox maraqlı mövzulardan danışdıq. Təşəkkürümü bildirirəm studiyamızın qonağı olduğunuz üçün və ümid edək ki, bu müsbət yanaşmalarınız hər biri baş verər Azərbaycan futbolunda və xüsusilə də Qarabağdan Braqayla oyunlarda biz ən azından mərhələni keçməyi görərik, buna ümid edirik, buna arzu edirik. Və bir daha təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Bizə ayrılan vaxtın sonuna gəldi. İdman bizdə verilişinin gələcək buraxılışlarına qədər deyirəm. Sağ olun, salamat qalın.